Moskvada kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına üzv ölkələrin liderlərinin sammiti keçirildi. Yerli və dünya siyasətşünaslarının əsas diqqəti bu sammitdə Ukrayna müstəvisində qəblə bağlı qərarların hansı şəkildə olacağına dair şərhlər üzərində qurulmuşdu. Əslində də yanılmamışdılar. Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının bəyanatında əsas xətt Ukrayna və burada aparılan hərbi əməliyyatlara özünə məxsus şəkildə haqq qazandırmaq oldu. Müşahidələr göstərdi ki, hərbi icmalçılar, politoloqlar, siyasətşünaslar bu sammitdə bir məqamı diqqətdən qaçırdılar. Bu dünyada yeni hərbi siyasi ideologiyanın rəsmi şəkildə və yüksək tribunadan açıqlanmasıydı. Hələ 1990-cı illərin sonlarına yaxın Qazaxıstanın keçmiş prezidenti, Türk dünyasının liderlərindən olan Nursultan Nazarbayev, SSR'nin sükutundan sonra Pasivet məkanında yeni iqtisadi formatın yaradılması təşəbbüsü ilə çıxış etdi. Bu Avrasiya iqtisadi zonası idi. Təbii ki, Nursultan Nazarbayev bu ideyanı yenicə müstəqillik qazanmış Qazax dövləti ilə reallaşdıra bilməzdi. Ona görə bu məsələnin icrasında daha güclü və sabit siyasi ideoloji sütunları olan müttəfiq lazım idi. Həmin illərdə isə Pasivet məkanında belə bir müttəfiqin tapılmasının mümkünsüzlüyünü hər birimiz yaxşı bilirik. Təbii ki, Nazarbayev üçün bu müttəfiq yalnız və yalnız Rusiya ola bilərdi. Nəhayət bu da reallaşdı. Vladimir Putinin Rusiya taxtacından yelənməsindən sonra Avrasiya iqtisadi zonasının formalaşmasında yeni dövr başladı. Bu missiyanı isə öz üzərinə Rusiya götürdü. Avrasiya İqtisadi Birliyinin rəsmi yaradılması tarixi isə xüsusi araşdırılmalı mövzudur. Lakin qısaca bu məqama da toxunmaq istəyirəm. Kiyevdəki Maydan hərəkatının qələbəsindən, yəni Qərbin Ukrayna zəfərindən bir neçə ay sonra Pasivet məkanında bölgə üçün daha cəlbedici bir formatın təməli qoyuldu. Avrasiya İqtisadi Birliyi 29 may 2014-cü ildə Belarus, Qazaxıstan və Rusiya tərəfindən imzalanmış müqavilə ilə rəsmən fəaliyyətə başladı. Tarixə diqqət yetirin. 2013-cü ilin oktyabr-dekabr ayları Ukraynada Qərbin zəfər yürüyüşü, 2014-cü ilin yanvar-mart aylarında Rusiyanın Krım və Donbas həmləsi ardınca, yəni həmin ilin may ayında qurulan siyasi və iqtisadi təşkilat Avrasiya İqtisadi Birliyi. Bu SSR-i dağıldıqdan sonra Rusiya və onun müttəfiqlərinin açıq güc nümayişi idi. Əlbəttə, ötən 8 ildə 2014-2022-ci illərdə Avrasiya İqtisadi Birliyi adından da göründüyü kimi iqtisadi əməkdaşlıq formatında özünün varlığını nümayiş etdirməyə çalışdı. Lakin bu yalnız 8 ili sürdü. Nəhayət 2022-ci ilin mayın 16-sında bu birlik öz xidin örtüyünü açdı və siyasi ideyasını ortaya qoydu. Bu iddia isə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı formatında meydana çıxarıldı. Məhz mayın 16-sında kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına üzv ölkələrin liderlərinin sammitinin bəyanatında açıq şəkildə bəyan olundu. Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının bəyanatının bu hissəsində qeyd olunur. Avrasiya regionunda davamlı sülhün təminində öz məsuliyyətimizi dərk edərək, biz qitədə gərginliyin azaldılmasının vacibliyini vurğulayır və NATO ilə əməli əməkdaşlıq qurmağa hazır olduğumuzu bir daha təsdiqləyirik. Bu uzun illərdən sonra Rusiyanın Avrasiya məkanına hərbi siyasi ideyasının açıq təzahürüdür. Əslində sir deyildi ki, Putin Rusiyası bölgədə Avrasiyaçılıq ideologiyasının siyasi ixracına çoxdan start verib. Türk-Slavyan Birliyinin regionun xilası kimi təqdim etməklə dünyada yeni qütbün bünövrəsini qoymağa çalışır. Məhz Böyük Tatariya dövlətinin ortaq Türk və Slavyan ölkəsi kimi təbliği bu haqda fundamental elmi məsələlərin yazılmasını həyata keçirməklə tarixi meşə, çöl mübarizəsinə son qoymaq və bu hərbi birliyi yenidən reallaşdırmaq istəyir. Türkiyənin əvvəlcə Avrasiya İqtisadi Birliyinə, bu günlərdə isə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına dəvət olunması haqda yayılan xəbərləri də məhz bu kontekstdə yanaşmaq lazımdır. Coğrafi baxımdan Avrasiya məkanının tərkib hissəsi olan Azərbaycanın bu qütübləşmədə tutduğu mövqe isə ayrıca araşdırma mövzusudur. Dünya dəyişir və hər birimiz bunun fərqindəyik. Bu dəyişiklikdə dalğanın üstündə qalmağı kimin bacaracağı isə böyük sualdır. Yalnız görünən odur ki, artıq hər kəs açıq oynayır və digər tərəfdən də mövqe nümayiş etdirməsini tələb edir.